İsti havalarda hər kəs dənizə çimərliyə üst tutur, amma əfsuslar olsun ki, hər il Xəzər dənizində insanlar həm də dənizdə batma təhlükəsi ilə üz-üzə qalırlar. Bununla bağlı olaraq Fövqəladə Hallar Nazirliyinin kiçik həcimli gəmilərə nəzarət və sulardan xilas etmə dövlət xidməti vəziyyəti nəzarətdə saxlayır və təhlükəli anlarda insanları batma təhlükəsindən xilas edirlər. Elə çimərliyə seçirəm ki, orada xilas edicilər olsun. Biz təhlükədən uzaq olaq. Çünki biz hər birimiz bura ailəvi gəlirik, tək gəlirik, dost yoldaşla gəlirik. Xilas edicilərə biz arxayın olub bura gəlirik. Xilas edirlər, kim bacarmırsa, kim batırsa gelib xilas edirlər, çıxardırlar. Bugünə qədər dənizdə boğulma halı ilə üzləşən 64 nəfər Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən sudan xilas edilir. Fövqəladə Hallar Nazirliyinin nəzarətində olmayan, çimərlik üçün təhlükəli olan ərazilərdə boğulma halları müşahidə olunubdur. Ötən günlərdə də bu hallarla qarşılaşmaq mümkün olubdur. Əfsuslar olsun ki, bir neçə əraziləri qeyd etmək istərdim ki, bir daha əhalinin diqqətinə çatdıraq. Bu Qaradağ rayonu ərazisində yerləşən Mayak adlanan ərazidə və Şimal Qres deyilən ərazi var, Milqaya deyilən ərazi var, Şüvalan qəsəbəsi ərazisində yerləşir. Daha sonra Nardaran qəsəbəsi ərazisində yerləşən 12-ci Dalan adlı ərazi var. Bu kimi ərazilər çimərlik üçün nəzərdə tutulmur, ancaq yenə də həftə sonları və ümumilikdə əhali bura üst tutmaqda yenə də təəssüflər olsun ki, davam edir. Və ümumilikdə bu mövsüm ərzində bu ərazilərdə boğulma halı müşahidə olmuşdur, ölüm halı müşahidə olmuşdur. Bu xilas edici qayıqlar vasitəsilə xilas edicilər patrul xidməti təşkil edirlər. Belə ki, əgər vətəndaşlar məhdudlaşdırıcı sarı nişanları keçiblərsə, onlar geriyə çağrılır, səsləndirilirlər və əgər vətəndaş boğulma təhlükəsi ilə üz-üzə qalıbsa, o zaman həmin vətəndaşlar bu qayıqlara mindirilir və sahil kənarına təxliyə edilirlər. Görürük ki, vətəndaş istər-istəməz, əgər boğulursa, əgər o özünü şübhəli aparmağa başlayır və onun davranışlarından, özünü aparmağından artıq bəlli olur ki, bu özünü idarə edə bilmir və gücsüz, taqətsiz olur deyə biz də artıq xilas etmə qrupu ilə yollanırıq dənizə və xilas etmə gəmlərimizlə onu sahil kənarına təxliyə edirik. Baxın, sizin də işiniz təhlükəlidir. Bax, buradan həmin vətəndaşı nə səslənmək istəyərdiniz? Hansı qaydalar əməl eləsin? Vətəndaşlara sözümüz odur ki, bizim çağırışlarımıza məhəl qoysunlar. Valideynlərə səslənirəm ki, uşaqların, az yaşlı uşaqları nəzarətsiz buraxmasınlar. Bir az yaşlı 2014 təvəllüdlü bir oğlan uşağı idi. Nəzarətsiz qalmışdı və boğulma az qalmışdır ki, boğulma hadisəsi baş verəcəkdi. Yaxşı ki, bizim vaxtında xilas etmə qrupumuz reaksiya verdi və onu sahil kənarına vaxtında çıxartdıq. Batma halları ən çox əlverişsiz hava şəraitində və geri çimərlik ərazilərində baş verir. Misal üçün olduğumuz ərazi dövlət çimərliyidir və bura tam nəzarət altındadır. Hətta burada yaxşıdır ki, biz 103 təcili tipi yardım xidmətini görürük. İstər batma hallarında və digər təhlükəli anlarda insanların yardımına yetirlər. Qanuni çimərliklərdə təcili yardımın tibbi işçiləri, Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri və aidiyyəti dövlət orqanlarının əməkdaşları xidmət aparır. Özəl çimərliklərdə isə nəzarət həm də həmin obyekt tərəfindən də təşkil olunmalıdır. Biz bunların təhlükəsizliyini qorumaq üçün həm dövlət tərəfindən ayrılmış Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəmaata nəzarət edir, həm də bizdə də öz xilas edicilərimiz var. Həqiqətən bunlar Fövqəladə Hallardan sertifikat almış xilas edicilərdir. Bugünkü gün cəmaata nəzarət edirlər. Orada qoruyucu şarlar var. Şarlardan qoymurlar cəmaatı keçməyə. Bu formada nəzarəti saxlayırıq. Xanımlar və cənablar, çimərlik ərazisində olduğunuz zaman uşaqlarınızı suda nəzarətsiz buraxmayın. Çimərlik ərazisini təmiz saxlamaq lazımdır. Təyin olunmuş şarları keçməyə qəti qadağandır. Dənizdə batma təhlükəsindən əlavə ölkəmizdə koronavirus təhlükəsi də var ki, bununla bağlı bəzi çimərliklərdə dezinfeksiya edici məhlulları da biz görürük. Mütləq şəkildə dənizə gələrkən sosial məsafə eyni zamanda sanitar gigiyenik normalara əməl etmək lazımdır.